Ukraynada müharibə səbəbindən yaşayış mülklərini itirən Azərbaycanlı ailələrin sayı məlum olub. Reporta istinadla xəbər verir ki, ölkə üzrə Rusiyanın başladığı müharibənin ilk günündən indiyə qədər təxminən 60 Azərbaycanlı ailənin evləri tamamilə dağılıb və yaxud ciddi zərər çəkib. Onlardan təqribən 30-u Donetsk vilayətinin payına düşür ki, bundan da 20-yə yaxını vilayətin Mariupol şəhərində olub. Dağılan evlərdən 20-si Xerson və Nikolayev vilayətində olan həmyerlilərimizin mülkləridir. Qalanı isə digər vilayətlərdə dağıdılan evlərdir.